Kanalımızın beynəlxalq miqyasda təbliğatına dəstək üçün abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Bölgədə təsir olan hər kəsi həqiqətləri görməyə, Azərbaycan xalqının zəfərini qəbul etməyə və gələcəyə baxmağa dəvət edirik. Ateşkəs razılaşmasından sonra artıq bölgədə bütün tərəflər üçün yeni əməkdaşlıq imkanı yaranıb. Azərbaycanlı qardaşlarımın bu məsələdə son dərəcə istəkli olmalarının ən yaxın şahidiyik. Bu fikirləri Türkiyə Prezidenti Recep Tayyip Erdoğan iyunun 15-də Şuşada mətbuata bəyanatında söyləyib. Türkiyə olaraq biz də coğrafi qonşuluq əlaqələrimizi daha dərin əməkdaşlığa yönətmək istəyirik. Ermənistanın xoş niyyətlə uzadılan həmrəylik əlini tutmasını, ortaq gələcəyi birlikdə formalaşdırmaq fürsətindən yaxşı istifadə etməsini arzu edirik. Altılı platforma dedik. Bu altılı platformada bildiyiniz kimi Rusiya, Türkiyə, Azərbaycan, Ermənistan, Gürcüstan və İran var. Bu altılı platforma ilə birlikdə artıq istəyirik ki, bölgə rahatlıqla sülh içində yaşanan bir bölgə olsun. Türkiyə Prezidenti sözünü davam edərək deyib. Bu addım atmaq üçün biz qardaşımla birlikdə hər cür fədakarlığa hazırıq. Cənab Putin eyni qaydada bu cür fədakarlığa hazırdır. Bu istiqamətdə atılacaq addımlarla bölgə bir sülh bölgəsinə çevriləcək. Erdoğan həmçinin qeyd edib ki, hazırda arxa fonda görünən bina əslində erməni zülmünün, təəssüf ki, bu şah əsərlərinin nə hala gətirildiyinin bir ifadəsidir. Qardaşım da fon olaraq mətbuat konferansı üçün olduqca anlamlı bir yer seçib. Bir tərəfdə valilik binası, o biri tərəfdə də təəssüf ki, ermənilərin necə deyərlər yerlə yeysan etdikləri bir bina. 15 iyun Azərbaycanın Milli Qurtuluş Günü münasibəti ilə ümumili lider Heydər Əliyevi rəhmətlanırıq, ruhu şad olsun deyirik. Bildiyiniz kimi qəhrəman Azərbaycan ordusunun Qarabağ zəfərinin sevincini qardaşım İlham Əliyevlə keçən il dekabrın 10-da Bakıda birlikdə bölüşmüşdük. O gün tamamilə başqa bir coşku, başqa bir həyəcan var idi. 6 ay sonra qədim Şuşa şəhərində onunla bir yerdə olmaqdan böyük məmnunluq duyuram. Verdiyimiz söz çox şükür yerinə yetirildi, deyə Erdoğan qeyd edib. Gündəlik, ən son və operativ xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.